Qarabağdakı keçmiş qondarma rejimin rəhbərlərindən olmuş Samvel Şahramanyanın xidməti avtomobili Ermənistanda narkotiklərin qanunsuz dövriyyəsi ilə əlaqədar müsadirə olunub. Bu barədə yerli mediyaya Ermənistan İstintaq Komitəsindən məlumat verilib. Bildirilib ki, iyunun 21-də ölkənin Daxili İşlər Nazirliyinin xüsusi təyinatları Samvel Şahramanyanın avtomobilini evakuatorla ərazidən aparıb. Həmin vaxt avtomobilin müsadirə olunmasının səbəbləri açıqlanmayıb. İndi isə məsələyə aydınlıq gətirən İstintaq Komitəsi avtomobili narkotiklərin qanunsuz dövriyyəsi ilə əlaqədar cinayət işi çərçivəsində müsadirə olunduğunu bildirib. Qeyd edək ki, Samvel Şahramanyanın mühafizəçisi Aşot Danielyan bu ilin fevralında hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. İki gündən sonra sərbəst buraxılan Danielyan narkotik vasitələri saxlamaqda və satmaqda şübhəli bilinirdi.